Bugünkü maskamız, eğer sizin üzünüz her tarafı bir rengidədirsə ve siz istəyirsiniz ki üz tonunuz eyni rəngdə olsun, o zaman mütləq şəkildə bu maskanı sınayın. Çünkü bu maskayla mən öz üz tonumu bərabərləşdirdim. Bizə bunun için lazım olacaq bir dənə pomidor deyəcəm necə istifadə üçün. Lazım olacaq qatıq, fərqi yoxdur hansı faizlə və zeytunyağı. Pomidor bizə bütöv lazım olmayacaq. Yalnız içindəki bir çay qaşığı qədər bu içindəki hissə var, o lazım olacaq. Bir çay qaşığı qatıq və yarım çay qaşığı zeytunyağı. Hamısını qarışdırırıq, vururuq təmiz üzə. Resept özümə aiddir. Rahat istifadə edə bilərsiniz. Çox gözəl bir resept. Çox bəyənəcəksiniz. 15 dəqiqə saxlayandan sonra yuyun, həftədə 2 dəfə edə bilərsiniz. Yudum, üzüm çox qəşəng oldu.